Koronavirus pandemiyası səbəbindən iflic vəziyyətdə düşən idman yarışları yenidən bərpa edilir. Bəzi növlərdə beynəlxalq yarışlar artıq start verilib, arzu olunmaz fasilə bu dəfə futzalda bitmək üzrədir. Futzal üzrə milli komandamız bir illik fasilədən sonra yenidən meydana qayıtmağa hazırlaşır. Sonuncu dəfə ötən ilin fevralında Dünya Çempionatının seçmə mərhələsi çərçivəsində OSYEK-də Slovakiya ilə qarşılaşan yığmamız yeni formatda təşkil ediləcək Avropa Çempionatı təsnifatında mübarizəyə məhz sözü gedən komanda ilə start verəcək. Əvvəlki turnirlərdən fərqli olaraq bu dəvəki yarışa hazırlıq komandamız üçün heç də asan olmayıb. Ölkədə tətbiq edilən karantin rejimi ilə əlaqədar idman zallarının qapalı olması digər idman növləri kimi futzala da təsirsiz ötüşməyib. Yaranmış vəziyyətlə bağlı millimizin üzvləri ilkin olaraq açıq məkanda məşq etməyə məcbur olub. Yalnız Nazirlər Kabineti yanında operativ qərargahdan icazə alındıqdan sonra Braziliyalı mütəxəssis Jose Alessio da Silva'nın rəhbərlik etdiyi yığmamız tam olaraq hazırlığa başlayıb. Avropa Çempionatının seçmə qrup mərhələsi çərçivəsində yanvarın 29-unda Slovakiya yığması ilə qarşılaşacaq Azərbaycan milli komandası təlim məşq toplanışına başlayıb. Yanvarın 18-dən etibarən hazırlığını Bakı İdman Sarayında davam etdirən milli üzvləri bir gün əvvəl COVID-19 ile bağlı test verib. Yığma üzvləri gündə 2 dəfə olmaqla əsasən taktiki planda və standart vəziyyətlər üzərində çalışır. Komandamız Avropa Çempionatının seçmə mərhələsində ikinci görüşünü səfərdə keçirəcək. Millimiz fevralın 2-sində Afinada Yunanistan yığmasının qonağı olacaq. Martda Moldova millisini sınaqdan keçirəcək komandamız daha sonra Çorescu'da rəqibi ilə bir araya gələcək.